bəhsimiz Həzrəti Müslim əleyhissalatu vəssalamın əsir olunma anında idi ki, biz hər dəfə Kərbəla qəhrəmanlarının tarixindən bir parça danışıb zikri müsibət eləməliyik və ondan günümüzə lazım olan nöqtələri öyrənməliyik. Bu əzadarlığın mahiyyətidir. Həzrəti Müslim əleyhissalam tək qaldı, hami şəhid olundu. Haminin də şəhid olmağında Şüreyh qazinin qiyamətinin böyük rolu var idi. Əgər Şüreyh qazi Haminin qəbiləsinə, adamlarına yalandan şəhadət verməsəydi ki, Hami səlamətdir, əmirin qonağıdır, mən zəmanət verirəm ki, o bir neçə gündən sonra öz qəbiləsinin ətrafına qayıdacaq, dağılışım gedir, adamlar dağılmazdır. Bu xəyanəti Şüreyh qazi elədir. Və Hami şəhid edildikdən sonra Muhammed ibn Əşəsin başçılığı ilə böyük bir ordu göndərildi Kufənin küçələrinə. Hər ev axtarıldı və nəhayətdə Müslim ibn Əbinin yeri bəlli oldu. Müslim ibn Əbin olan ev İbn-i Ziyadın göndərdiyi əsgərlər tərəfindən mühasirəyə alındı. Müslim təslim o, hər tərəfdən mühasirəyə alınmasa. Amma Bəni Haşim təslim olmazdı. Bəni Haşimdə bir xüsusiyyət var idi. Qəhrəmancasına savaşardı, Əhd-i Peymana da inanardı. Bu əhd-i peymana inanardı sözü Müslim ibn Əbinin həyatında bir əsas hadisəni yadına saldı. Birinci dəfə ki, Hami İbn-i Ziyadla görüşəndə olan böyük mübahisə eləmişdilər. İkinci dəfə Hamini İbn-i Ziyad xəyanətlə əsir almışdı. Danışıqlara gəl adı ilə pek getirdirmişdi, öbündə də əsir almışdı. Yəni, xəyalətlə olmuşdur. Amma birinci dəfə ki, bunlar mübahisə aparatlar öz aralarında İbn-i Ziyad vaxtı gördü ki, Hami çox qəhrəman adamdır, Müslimi heç vaxt ona təslim eləməz, dedi ki, hiləyə əl atdı, dedi ki, Hami, biz ki, dost kimi söhbət edirik. Əvvəli acı başlamışdı, əvvəli hiləgərcəsinə, qəzəblə başlamışdı. Baxdı, gördü, bu cür keçmədi. Dedi, Hami, biz dost kimi başlamışıq söhbətə. Əgər mənə inanmırsansa, mən gəlim sənin evində həmən bu söhbəti sənlə edeyim. Yəni, mənim sənlə heç bir ədavətim, planım yox. Hami fikirləşdi ki, bu yaxşı olar. İbn-i Ziyad bunun evinə gələr və İbn-i Ziyadı orada cəhənnəmə vasit edənlər bundan da İslam ümməti İbn-i Ziyadın şərrindən qurtarar. Gəldi Müslimə bu cür nə dedi? Dedi, İbn-i Ziyad sabah bu orta namazından sonra bizə qonaq gəldi. Səni məndən tələb edir. Mən də səni ona təslim etməyəcəm. Onda bu cür nə edir? Elə ki, mən əmmamamı başımdan götürdüm, yerə vurdum, sən qapının arxasından çıxarsan, yaxud da ki, sitara deyərlər, pərdə deyərlər evin içində. Pərdənin arxasından çıxarsan, İbn-i Ziyadı cəhənnəmə vasil edəyərsən. Ki, biz bunun şərdindən qurtaraq. Müslim razı oldu. İbn-i Ziyad Haminin evinə gəldi. Aralarında mübahisə oldu. Neçə dəfə Hami əmmaməsini başından getirib yerə vurdu İbn-i Ziyadın burada olmalıdığını Müslimə işarə elədi, Müslimdən bir səs çıxmadı. İbn-i Ziyad da şübhələndi, bu adam təkrar-təkrar olmalından
İbn-i Ziyadı öldürmədi. Bax, bəni Haşim bu deməkdir, yəni gör İmam Hüseyn kimdir. Dedi ki, mən bu cürlə hərəkət eləməyə utandım. Dedi, ne üçün İbn-i Ziyad ki, Allah düşməliydi. Allah düşməndi, cəhənnəmə vasil eləməkdir, özü bir ibadətdir. Dedi, yox, o səninlə əhd-i peyman bağlamışdı, o sənin qonağın idi. Mən eləyə bilmədim ki, sənin qonağını öldürüm, sən bağladığın əhd-i peymana xəyanət edin. Budur qəhrəmanlıq, budur şizahət, budur igidlik. Bəni Haşimlə, bəni Üməyyənin arasında ən böyük fərqi də bu idi. Birisində bəni Üməyyə Abu Sufyan Muaviyyənin nəslidir. Bəni Haşim Peyğəmbər və Həzrət Əlinin nəslindən. Bəni Haşimlə, bəni Üməyyənin arasında fərq bu idi ki, bəni Haşim öz düşmənləri ilə mərdliklə düşmənçilik edirdi, bəni Üməyyə hər yolu əl atardı düşmənçilik. Hər bundan ibarət. Və Müslimdən də təslim ol sözünü tələb edəndə Müslim təslim olmadı. Kitab sahibi yazır ki, 75 nəfər onlardan cəhənnəmə vasil edir. Bir neçə saat öbür orduyla 3000-4000 nəfərlik cəza dəstəsiylə bir dənə Həzrəti Müslim özü tək, bir neçə saat bunların arasında müharibə oldu. Təbii ki, bu müharibədə Həzrəti Müslim yoruldu, əldən düşdü, neçə dənə yara aldı, ox yarası aldı, qılınc yarası aldı və bir yerdə dedi ki, susuzam, susadım. Qapıdan bir nəfər qapının pəncərəsini açdı, bir cam su, yəni küfərlərdən hər kim idisə, Müslim savaşa-savaşa qışqırırdı ki, əl-ətəş, əl-ətəş, susuzluq məni əldən saldı, susuzluq məni əldən saldı. Qapıdan bir nəfər pəncərəni açdı, bir cam su uzatdı, Məhəmməd ibn Əşəf həmən uzadılmış camı qınızla doğradı. Suyu dağıtdı, qoymadı ki, Həzrəti Müslim su içər. Və axırda Məhəmməd ibn Müslim vaxtı gördü ki, heç cürə Müslimi diri tutub apara bilməyəcək, çünki əmr o idi ki, Müslim gerək diri tutulsun, getirilsin, gəlsin. Dedi Müslim, sən təslim ol. Mən Allaha şəhadət verirəm ki, sənə zəmanət verirəm, İbn-i Ziyad sənə hesab eləməz. Sən də İmam Hüseynin səfirçiliyindən imtina ilə qeyd getdilər, qarda gəlmişdir oraya. Üç dəfə and içdi, əsgərlərin arasında şəhadət verdi, Həzrəti Müslim qırmızı yerə qoydu. Elə ki, Həzrəti Müslim qırmızı yerə qoydu, əlin qolundan dalladılar, getirdilər, gəldilər İbn-i Ziyadın sarayına. İbn-i Ziyad çox təhqirli ibarələrlə Həzrəti Müslimi qarşıladı, dedi, necə olur ki, yalancıya səfirlik edirsən. Həzrəti Müslim buyurdu ki, yalancı, sənsən ki, hələ atanımdan xəbərin yoxdur. İddia edir, deyirsən ki, mən Ziyadın oğluyam. Amma Ziyad o adam idi ki, Peyğəmbər əleyhissalam onu bu cürlə adlandırırdı. Ziyad ibn-i Əbi, atasının oğlu, yəni atası naməlum idi. Bilinmirdi atası kimdir. Dedi, yalancı sizsiz ki, yalandan özünüzə əsrləsər düzəldirsiniz. Biz Peyğəmbər hanedanından, biz Peyğəmbər ailəsinin üzvləriyik. İbn-i Ziyad, məlum, bir dənə qılıncı vurdu, deyir Həzrəti Müslimin mübarək sifətindən ki. Həzrəti Müslimin üzü parələndi. Həzrəti Müslim faveli üz gözlə sağa sola baxdı, gördü Ömər ibn-i Səhd. Kim idi Ömər ibn-i Səhd? Səhd ibn-i Əbi Vəqqasın oğlu idi.
Sa'd ibn Abi Waqqas Peygamber aleyhisselamın sahabesiydi. Amma Ali ibn Abi Talib ilə ədavəti var idi. Haqqınlığı var idi Ali ibn Abi Talib. Xilafət məsələsində Ali ibn Abi Talibə paxıllıq edəmişdi Sa'd ibn Abi Waqqas. Onun oğlu Ömər ibn Sa'd mərhum İmam Hüseyn ilə bir yerdə döyüşdü. Ali aleyhisselam ki, Kufədə yaşayanda Ömər ibn Sa'd bütün uşaqlığı, gəncliyi İmam Hüseyn ilə keçmişdi. Heç kəs inanmazdı ki, Ömər ibn Sa'd xəyanət eləsin, ama xəyanət elədi. Özü də necə xəyanət elədi? Hazreti Müslim çağırdı Ömer ibn Sa'd'i. Dedi artık ben ölürüm. Sana vesiyetim var. Tabii ki Ömer ibn Sa'd İbn Ziyad'dan icazı aldı. Hazreti Müslim'e yakınlaşmadan ötürü. Salavat peygamber aldı. Kulağına pıçıldadı. Hazreti Müslim Ömer ibn Sa'd'in kulağına pıçıldadı. Dedi iki tane vesiyetim var sana. Biri odur ki, benim malım vardı. 17 dirhem bir nefere borcum vardı. Borcumu malımdan eda ediyorsun. İkincisi de odur ki, Məni İbn-i Ziyad öldürəndən sonra müsnə eləməyə olmazlar. Müsnə yəni meyyidi parçalayardılar. Mərhumlar bir nəfəri öldürəndən öldürdükləri meyyidi sonra parçalayardılar. Dedi, qoymazlar məni müsnə eləsinlər. Cənazəmi dəfn edəyərsin. Ömər ibn-i Sa'di İbn-i Ziyad çağırdı, dedi, yaxın gəl. Dedi, ne dedi sana? Müslim ibn-i Ali. Dedi, bana iki tane vesiyeti oldu. Birincisi oldu ki, dedi, benim 17 dirhem borcum vardı. Borcumu kaybederse, bir de benim cesedimin muslah olmalına icazı vermezsen, doğranmalına icazı vermezsen. İbn-i Ziyad gibi Dedi, niyə? Dedi, kişi sənə vəsiyyət edirdi, əmanət edirdi, gözünün qabağında əmanətinə xəyanət edir. Siz bu cürlə Hüseyni burada əvət edirsiniz, İbn-i Ziyad idi ya. Dedi, bu cür Hüseyni burada əvət edirsiniz, buradan əmanət alırsan, buradan xəyanət edirsiniz. Buradan söz verirsen, buradan xəyanət edirsiniz. Ki, nəhaliyyətdə İbn-i Ziyadın Hazreti Müslim'in eli kolu kandallandı. Uca minarenin üstüne kaldırıldı. Şehadet eğildi, uca minarede yere attırdı. Hazreti Müslim bu tür şehit oldu. İndi Hazreti Müslim'in şehadetinde ve bu kendimac hadisede aya biz bu zamanımızdə nümunə göstərə bilərik mi? Əlbəttə ki, kifayət qədər. Kifayət qədər nümunə göstərmək olar. Birincisi, Yəzid Əmirəl-Müminin adı ilə insanlara hakimi edildi, hegemonluq edildi. Bugünkü dünyanın ədəl qürəkləri, dünyanın cinayetkar rejimləri də insan hakları adıyla insanlara hakimliyə edirlər, ağalıq edirlər. O vaxtki Yezid rejimi insanları malına, canına, irsinə, namusuna tecavüz edirdi. Din adıyla bugünkü cinayetkar
insanların malına, qanına, canına təcavüz edirlər, mədəniyyət adı altında. Mədəniyyət adı altında insanların olan qalan mədəniyyətlərini də, kültürlərini də əllərinə alırlar, yaxını təhrif edirlər hər insan. O vaxtki Yəzid rejimi insanlarla qılınc gücü ilə heç bir müqəddəsatı nəzərə almadan rəftar edirdi. Bugünkü cinayətkar rejimlərdə elə silah gücü ilə heç bir həqiqətə, heç bir haqq səsinə qarışmada fəqət öz maddiyyatlarına, fəqət öz dəfinlərinə, fəqət öz qarınlarına xidmət eləməkdən ötəri dünyanı dana bilir. Alimlərdən biri nəql edir ki, əgər biz bu günləri dünyada tökülən nahaq qanları hesaba alsaq, nedirə olsaq, tona olsaq ki, hər insanın bədənində 4 litriyarın qan vardır. Gündə 10 minlərlə adam, 10 minlərlə adam dünyanın hər yerində müharibə etmək Suriyədə deyilmir ki, Suriyədə var, Tunisdə var, Hidiyədə var, Mərakeşdə var, Gərginəmdiyar, Sumarədə var, Bosna-Hersekələrədə var, bizim qərarlarımız var, maharibə var. 92 dəfə atəşkəs keçirlər. 92 dəfə, gündə 92 dəfə, 100 dəfə, 110 dəfə atəşkəs bozuldu. Hər dəfə atəşkəs bir dəqiqə, 3 dəqiqə arasında bozulsa, yəni gündə 4 saat, 5 saat maharibə edir. Gündə 4 saat, 5 saat, bunu dəqiqəyə qalanda, hər dəfə atəşkəs 100 dəfədən getirəndə, 3 dəqiqə, 2 dəqiqə bozulanda 300 dəqiqə. Bu neçə saat edir? Yəni, neçə saat maharibə edir? Bu atəşkəs deyil. Biz görmürlər bunu cinayətkar rejimlə, böyük qüvvətlər bunu görmürlər. Görürlər, heç vaxtı da həll etməyəcək. Çünki bu rejimlərin yaşamaqlığı, asılıdır, bu cür müharibələrin olmalıdır. Yəzid rejimini yaşamaqlığı asılı idi, Kərbəla faciəsini törəmək idi. Yəzid gərək İmam Hüseynə də hürmət edəməz. Həzrət Müslimə də hürmət edəməz. Əli Əkbərə də hürmət edəməz. Bu gün gününü keçirdiyimiz körpə əliyyəsləri də mələkdə olmaz. Yəzid hakimiyyətinin NATO qüvvələrində, BD qüvvələrində, Amerika qüvvələrində, IŞİD qüvvələrində, onların avadarları da evlərdə körpə balalara qədər gerek bombalasınlar, təşkilat mələsinlər ki, bunlar yaşasınlar. Əbəl qüvvələrdə cinayətkar rejimdə bunlara ona görə dəstək edirlər. Və nəticədə İmam Hüseyn ağanın hədəfi isə tamamilə bu cür rejimlərin yalancı, fasik, fasik olmalarını elan edir. İmam Hüseyn ağa Kərbəlada bunu elan edir. İmam Hüseyn ağanın Kərbəlada məşhur sözü bu oldu. Əgər İslamın hakimi müsəlmanlara gəzildiğinde müaviyyə kimi kimsələ rəhbərliyib edəcəklərsə, Fatihatun ələr İslam, onda İslamın fatihəsi yəni o müsəlmançılıqdan müsəlmançılıq var. Onun namazı da şeytanın namazı olar. Orucu da şeytanın orucu olar. Okulumu Qur'an da tədavüs Qur'an olar. İşit Qur'an olar. Rəhmadı Qur'an olar. Və adının okuduğu Qur'an da uşaq başı kəsmək olur. Qur'an həmən Qur'andır ya. Ama Qur'an okuyan ayrı beyində ayrı mənsizədir. İmam Hüseyin ağa bunu eylam edir ki, Quranın bir dənə əhəlli var, o da Hüseyn olmalı. İmam Hüseyn köhnəyinə bürünür, İmam Hüseyn xislətinə gələr.
Pərvərdigar aləm, cəmi dünyadan köçmüş insanlar ki, keçmişdən indiyə qədər İmam Hüseyn ağanın əzalarını qoruyub saxlayırlar. Allah bunların ruhu şad eləsin. Allah hal-hazırda elə məclislərdə zəhmət çəkən ağsaqqallarımız, qarasaqqallarımız, cavanlarımız, alilərimiz, Allah hüzurlarının qiymətə ayəsin inşallah. Pərvərdigar aləm, zindanda olanları azad eləsin. İşğal altında olan cəmi İslam qorbanları ilə bağlı. Allah gözəl Allah səni and verir ki, Hüseyn ağanın bu çağırı